İzleyicilerimiz yeni təmirdən çıxmış, 3 otaqlı, tam təmirli, gözəl təmir olunmuş mənzil satılır. Mənzil yerləşir Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev Parkının düz yanında 17 mərtəbəli tam yaşayışlı binanın 2-ci mərtəbəsində yerləşir mənzil. Ümumi sahə 113 kvadrat metrdən ibarətdir. Bura mənzilimizin qonaq otağıdır. Bu hissədə yerləşir mətbəx. Bütün kommunallar təbii ki, fasiləsiz şəkildə verilir. Balkon öz yerində qalıb. Binadan düşdün, yəni yolu keçən kimi parkd. Parkın düz yanıdır. Əla bir ərazidir. Qiymət 135 min manatdır. Endirim nəzərdə tutulub. Əmlakçının telefon nömrəsini görürsünüz, əlaqə saxlayın. Gəlin, baxın. Kupça qeyd etdiyim kimi əldədir. Dövlət ipotekasına yararlıdır. Mənzil yalnız nağd şəkildə satılır. İpoteka o deməkdir ki, yəni bank köməkçi rəsmi şəkildə pul ayırıbsa, gəlib bu mənzili kupça əldədir. Yəni dövlət ipotekası ilə əldə edə bilər. Əgər bank kömək pul ayırıbsa o şəxslərə. Əlavə məlumat üçün qeyd etdiyim kimi telefon nömrəsini görürsünüz. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.